Məşhurların sənədləri qədər şəxsi həyatları da hər zaman diqqət mərkəzindədir. Onların şəxsi həyatları hər zaman göz önündə olur. Xüsusilə də məşhurların evliliyi uzun müddət gündəmdə olur və xeyli müzakirə predmetinə çevrilir. Kanal Show son illərdə ailə quran məşhurları təqdim edir. Məşhur müğənni Sevda Yahyayeva 2020-ci ildə Zakir Bayramov adlı həkimdən ailə qurub. Gənc ifaçı Aysun İsmailova isə 2022-ci ildə Eşqin Cəlilovla ailə qurub. Lakin onlar bir müddət sonra boşanıblar. Müğənni Əhməd Mustafayev isə əmsi qızı Səbinə ilə nikah bağlayıb. Müğənni Azad Şabanov Toma adlı xanımla ailə qurub. Müğənni Kazımcan ikinci dəfə Brilliant adlı xanımla evlənib. Rapper Pasverdə model və aktrisa Natavan Əfəndiyeva ilə 2023-cü ildə nikah masasına əyləşib.